Hırman, sən köyün əhlisən. Nədir burada vəziyyət? Vəziyyət dedi ki, o qalmış ermənilər deyil. Sadəcə olaraq vurmaq lazım deyil. Birini vurdular burada artıq. Ermənilərdən birini vurdular. Vurdu. Bizim vəzadına xəbər çıxmadı. Mamedovda. Təmizləmək işləri gedir. Ateşkəs sazişinin imzalanmasına baxmayaraq, bəzi bölgələrimizdə hələ də erməni terrorçuları qalmaqdadır. Quvatlıda gizlənmiş bir qrup terrorçunun yeri müəyyən edilərək milli ordumuz tərəfindən zərərsizləşdirilir. Bizimkilər gəlir. Bura gəl. Hə, bunu tanıdım bu əskəri. Mamedo! Mamedo. Əskərlər köməyə gəldilər. Belə silah versədilər lap yaxşı olardı. Yaralı var! Zırlaq işirəm. Otur aşağı. Allah kömək yaradır. Şöyə nəyəsə aşağı? Adıta gələndə sağ tərəfə torpaq yol ki, ora dön. Gəlirlər. Hə, gəlsinlər. Vəli! İstiniz var? Gəlirlər. Gəlirlər. Bizim için çok sürpriz oldu bu. Nesine var etler? Kalksın bir defa olay götürsün gelsin yolun kırağına çıksın. Kalksın yolun kırağına. Kırmızı plakattan aşağı düşsün. Hemen kırmızı plakattan aşağıya. Askerlerimiz yedi aşağıda. Artık bir neçesini öldürürler. Gözlüler burada. Ali! Ha, gülle atmayın. Saklayın. Ali! Saklayın göreyim. Bu ne mali? Bırakın çağırılacağı. Сопротивление бесполезно! Выходите ко мне! Дал ерунда! Ходите вы руками! Или будете уничтожены! Куда ере? Куда ере? Дал ерунда! Внимание! Повторяю! Выходите ко мне! Ходите руками! Или будете уничтожены. Время. 2 минуты. Время пошло. Иди, Даскар. Askerlerimiz... İgid əskərlərimiz burada qalan ermənilərin deyəsən axırına çıxacaqlar, təmizləyirlər yavaş yavaş. Ateşkəs olmasına baxmayaraq, dərələrdə bu xəlvət yerlərdə xeyli erməni qalıb. Yavaş yavaş bizim İgid əskərlərimiz onları da təmizləyirlər buradan. Dərə aşağı qabaqlarını qatıb aparırlar indi hal-hazırda. Aşağı, yer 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 aşağı